Qarşılaşmaya yaxşı hazırlaşmışıq. Estoniya yığmasının oyununa baxmışam. Çox yaxşı təsir bağışladılar. Türkiyə millisi ilə oyunlarını da izləmişəm. Sonradək mübarizə aparıblar. Rəşad Sadiqov və Əfran İsmayılovun yoxluğu Kamran Ağayevin olmaması özünü göstərə bilər. Yaxşı oyun göstərməyə çalışacağıq. Yaxşı komandamız var. Dəvət etdiyim futbolçulara inanıram. Ağıllı oynamalıyıq. Fikrimcə bizi maraqlı oyun gözləyir. Havanın soyuqluğu, uyğunlaşmaq məsələsi ümumiyyətlə müzakirə mövzusu deyil. Bu amillər futbolçular üçün zəif oyunun bəhanəsi olmamalıdır. Tallinn şəhərində Estoniya yığması ilə yoldaşlıq oyunu keçirəcək Azərbaycan milli komandasının qarşılaşmanın təşkil olunacağı stadionda mətbuat və azarkeşlər üçün açıq məşqi keçirilib.